Cəbhə xəttində yaşanan son hadisələrlə əlaqədar olaraq Azərişıq Açıq Səhmdar Cəmiyyətində xüsusi qərargah yaradılıb. Bu barədə Real TV-yə qurumun mətbuat xidmətindən məlumat verilib. Azərişıq ASC rəhbərinin sərəncamı ilə xüsusi işçi qrup yaradılıb və təmas xətti boyunca yerləşən yaşayış məntəqələrində növbətçilik əsasında əməkdaşlar gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Bütün cəbhə boyu rayonlarda xüsusi əhəmiyyətli binalar əlavə olaraq generatorlarla təmin edilib. Təmas xəttində yerləşən rayonlara ehtiyat transformatorlar, naqil dayaqlar, ehtiyat hissələri və böyük həcmdə əlavə mal material göndərilib. Məqsəd, ən çətin məqamlarda belə vətəndaşlarımızı fasiləsiz və dayanıqlı şəkildə elektrik enerjisi ilə təmin etməkdir. Sərhəd rayonlarına ezam olunan Azərişıq ASC-nin rəhbər heyəti vəziyyətə yerindəcə nəzarət edir və mütəmadi olaraq əməkdaşları təlimatlandırır. Tovuzun Ağdam kəndinə erməni silahlı qüvvələri tərəfindən atılan mərmilər bəzi yerlərdə elektrik enerjisi xətlərinin zədələnməsinə səbəb olub və ərazidə olan Azərişıq ASC əməkdaşları operativ şəkildə elektrik xətlərini təmir edib. Hazırda kəndin elektrik enerjisi ilə təminatında heç bir problem yoxdur. Azərişıq ASC əməkdaşları ön cəbhədə düşmənə sarsıdıcı zərbə endirən qəhrəman əsgərlərimizlə çiyin-çiyinə dayanmaqdan qürur duyur.